insanlara verilən cəza məhkəmə cəzası işgəncə kimi qiymətləndirilməməlidir, qisas kimi qiymətləndirilməməlidir. Bugün saat 11:00-da Ali Məhkəmədə Müsəlman Birliyi Hərəkatının İdarə Heyətinin üzvləri Əbülfəz Bünyadov və Elxan İskəndərov məhkəməsi keçirilib. Məhkəmə prosesində iştirak etmək istəyən şəxslərə süni maneələr yaradılıb. Buna etiraz əlaməti olaraq vətəndaşlar məhkəmə zalını tərk ediblər. Biz indi hal-hazırda məhkəmənin bayırda qapısında dayanmışıq, amma biz içəridə idi, hamımız girmişdik içəri, bizi buraxmışdılar. Şəxsiyyət vəsiqələrini yoxlayıb buraxmışdılar. Amma ki, Kərbəla Elçin qardaşımızı buraxmadıqlarına görə, bilməm nə səbəbdən buraxmadılar. Biz də ona görə belə bir etiraz qismində belə çıxdıq hamımız bayıra ki, nəyə görə biz Kərbəla Elçin qardaşımızı buraxmadıqlarına görə çıxmışıq bayıra. İnşallah ki, belə etirazımızı bu ilə bildiririk. Nə səbəbə buraxmayıblar, amma biz onu bildiririk. Heç nəzərə almadılar bütün vəkillərin gətirdiyi argumentləri. Cinayət işinin bütövlükdə qurama olması məsələsi bir məsələdirsə, digər məsələsi insanlıq məsələsidir. Bilirsiniz, heç bir halda insanlara verilən cəza, məhkəmə cəzası işgəncə kimi qiymətləndirilməməlidir, qisas kimi qiymətləndirilməməlidir. Cəzanın məqsədi insanlara əzab vermək olmalı deyil, cəzanın məqsədi işgəncə vermək olmalı deyil. Amma bugün çox təəssüf ki, xüsusilə Əbülfəz Bünyadova verilən cəza məhz işgəncə xarakteri daşıyır. Çünki bu şəkildə o adama 4-5 nəfər adam çətinliklə baxır, onlar heç biri boşlu deyillər. Məhbus həmkarları ona kömək eləyir, adam özünü idarə eləmək imkanında deyil. Bu vəziyyətdə də Azərbaycan məhkəmələri həmin o represiv qərarı qüvvəsində saxladılarsa, deməli ki, Azərbaycan xalqına, onun fərdlərinə nifrət davam edir.